Hörmətli vətəndaş, günkü leksiyalarımızı başlayırız. Leksiyada sizə qədiriz, Washington'dan sözləyimiz. Bugün çistak 2022 yıl 4. ayın 22. günü vətəndaş. Vəziyyət doğrusu da gəp açıdığan bolsaq, hazırla. Going Green'a bəgən məlumatı qarağandı, ya ki 21. günü, ya ki hazırlı bəgən məlumatı əsaslanğanda, 4. ayının axırı 26. günü Amerika Qoşma Ştatlarının 3. qol rəhbəri Dövlət Məclisi Avam Palatasının başlığı Nancy Pelosi Tayvan'ə ziyarət qıldı. Alə şəhərini. Təbrikləyimiz Nancy Pelosi xanım, bu sizlə bütkəl siyasi həyatınız və siyasi fəaliyyətlərinizdən çıxırılğan xulası olsun ki, həm də şundaqla kommunizm və imisi Asiyad 70 yıl hüküm sürgən kommunizm və imisi və cüngunən müstəmlik sistemisi birilgən signal və bəlkə ən axırqı halaqdının başlanışıdır. Mübarəkləyimiz Nancy Pelosi xanım, yəni ki, çıxdırmam. Dəl vaxtıda Tayvanı ziyarət qilishni qərar qılıbsız. Şu qərar bu iş Tayvanı ziyarət qilishinizdən qarşılamaz. Nancy Pelosi xanım, Amerika Qoşma Ştatlar Dövlət Məclisi Avam Palatasının rəhbəri. Qarşılamaz. Əndi bugün sizlərə söz deyidiğim leksiya vətəndaşlar, bu 4. ayın 14. günü itib gəlgən leksiyanı da xəbər idi. Bırak arlıqda vəziyyət qala qədər mavzulağı müraciət qılıb o taşınılıb qalan idi. Bugün sizlərə şu doğru leksiya sözləyimiz. Bunun mavzusu bunda. Amerika əgər Rusiyanı irqi qırğınçılıq qıldı degen cinayet bilən əyiblisə. Bu nimədən dərək biridir. Mavzulu xəbər 4. ayının 14. günü cüngoğa nəzarət doğru bitirdi ilan qılındı. Xəbər bunda başlar. Amerika Qoşma Ştatları Prezidenti Joe Biden 4. ayının 13. günü Rusiyanın Ukraynağa təcavüz qılışı bu ərək yoxçudur. Dəb aşkarı görsətdi. Sabıq Prezident Donald Trump həm 4. ayının 13. günü Prezident Joe Biden'dan bu görsətməsiyə qoşuladı qallığını bildirdi. Azər Amerika Qoşma Ştatları hükümeti Rusiyanın Ukrayna ırkı qırğınçılıq qılıvat qallığını rəsmi bekitmədi. Lekin, əgər Amerika muşındaq bekitidiğən bolsa, ırkı qırğınçılıq nemə aqvətdin dərək biridir. İkinci dünya uruşudun kim birleşken devletle təşkilatı Amerika ve başka 150 devlet imza koygan ırkı kırgınçılıklı çekleş əhdinamısını təsdiqləğan idi. Bu türlük xalqara əhdinamısı qasaslananda imza koygan devletlerinin ırk yoktur siyasetin yolu koygan devletler ve siyasi hakimiyetlerine erken kolunuş məcburiyyəti var. Irqi xutuş bu zadı nəmi deyəllik? Amerika Birleşmiş Magnetliğinin xəbəri əsaslanan qədimi cinayet türlərinə nisbətən etkanda irqi xutuş. Irqi xutuş kişini çüç tutan bir ibarıdır. Bu ibar Nepal Şalik Cüyoş Rapil Lemkin 1900-ci ilə doğulub, 1959-ci ilə vəfat bolğan. Degen isimlik bir kişi otturğa qoyğan. Bu qom yoki irq yoqutuş degen ibara 2-ci dünya urushi məzgilində soyqırım dövrüdə otturğa qoyulğan idi. Lemkinin ailə cəmiyyəti soyqırım dövrüdə 49 nəfər ailə əzası qırğın qılınğan. Nazistler Germaniya tarafından öldürülgen idi. Rafael Lemkin Germaniyanın şu çağdaki soykırım siyasını
Kırgın kılmakçı bolğan kollektif nişanını ve bu nişanın medeniyetini rəhmisizləcə yoqatqan ve kırgın kılğan Germaniyanın nazistlərin soyqırım siyasını çıxacağım. Söz ibarə bilən təsvirləb bərməkçi bolğan idi. Lemken, Rapid Lemken Yunancı söz Ceno. Yani mənisi ay ilə cəmmət, xəbilə, aymaq, millət, ırıq digən mənilərini bildirilir. Yani bir Yunancı söz saydı. Mənisi qırğın qılış digən mənanı bildirilir. Bu üç kütüb sözünü qoşub, genocide digən söz ibarı hükümünü yasab çıxan edi Rapid Lemken. Rapid Lemken xalqara cəmiyyətinin bu hükümünü itiraf qılışını qolğa kəltürüşdükcə və bunu ictimai cinayet qılıb bir kişiyə bir ömrünü sərif qılğan kişidir. Rapid Lemken, yəni ərəb yoxuşu çəkdiləş əhdi namısı tüzüşünü ilgiri sürüb, axırı Birləşkən Dövlətlə Təşkilatı 1948-ci ilə bu əhdinamını təsdiqləğan idi. Nazistlər Germaniyası və onun şirikləri Avropada sistemilə qaldı 6 milyon göyüşünə öldürgən idi. Davamını anlayın sözündür.